Yevlax rayonunun Aran qəsəbəsi, Cırdaxan, İrəvanlı Hacı Seyli Havarlı Marzılı, Nərmənabad, Düzdağ, Nəmatabad, Qoyun binəsi, Mal binəsi, Kolanı və Aşağı Salamabad kəndlərində Jepon texnologiyası əsasında fiber optik şəbəkə yaradılıb. Bu barədə Astelecom Məhdud Məsuliyyətli Cəmiyyətinin regional filialından bildirilib. Rayon ərazisində 18808 ev təsərrüfat yüksək sürətli internetlə əhatə edilir. Hazırda 8805 abunəsi bu xidmətlərdən yararlanır və yeni qoşulmalar davam edir. Rayon ərazisində 18800 ev təsərrüfatı yüksək sürətli internetlə əhatə edilib. Hazırda 8805 abunəçi bu xidmətlərdən yararlanır və yeni qoşulmalar davam edir. İnternetdən 10 ildən çoxdur istifadə edirik. Hə o əvvəlki internetin sürəti əlbəttə ki, zəif idi. Qırılmalar olurdu. İndi bu təzə çəkilən internet çox sürətlidir heç bir qırılması olmur, rahat istifadə edirik. 2023-cü ilin 11 ayı ərzində Azərbaycanda 888 minə yaxın ev təsərrüfatının genişzolaqlı internetə çıxışı təmin edilib. Ümumilikdə isə 1,7 milyona yaxın ev təsərrüfatının genişzolaqlı internetə çıxış imkanı yaradılıb. Bu isə ölkədə mövcud ev təsərrüfatlarının 58% deməkdir və ilin sonunda kimi 60%-ə çatdırılması hədəflənib. Yeni cipon texnologiyasının tətbiqi ilə abunəçilərə daha yüksək sürətli internet paketləri təklif olunur. Xidmət haqqı isə seçilmiş tarifdən və müştəri tələbatından asılı olaraq 18 manatdan 54 manata dək dəyişir. Daşqın Abdullayev, Elşən Əhmədov, Nəriman İbrahimova, Yevlaq